Bakının Nizami rayonunda mənzildə meyit tapılıb. Deməli, bir nəfər mənzildə bağlı qapı arxasında köməksiz vəziyyətdə qalıb. Hadisə yerinə cəlb olunmuş xüsusi riskli xilas etmə xidmətinin müvafiq xilas etmə qüvvələri mənzilin giriş qapısını açıb və orada aşkarlanan 61 yaşlı İskəndərova Raziyə Xan Mirzə qızının meydini aidiyyatı üzrə təhvil veriblər. Əməliyyat isə başa çatıb.